Qurbanovdan şok attım. Hətta deyərdim əsəblərini sakit eləyə biləcəyi bir addım attı. Qurbanov UEFA Çempionlar Liqasının 3-cü turunda Atletico Bilbao Qarabağ oyununda futbolçuların bəzi səhvlərindən Qarabağın məğlub olmağına görə Qurban Hoca futbolçularını cərmələdi. Küllü miqdarda pul cərməsi etdi. Görsənir ki, Hoca doğrudan da Bilbao'nu düzgün analiz etmişti və düzgün taktika seçmişti. Sadəcə futbolçular bunu icra edə bilmədi və bu səbəbdən Qurbanov futbolçularını pul cərməsi edib və görsənir ki, Qurbanov Bilbao'dan belə qorxmurdu. Sadəcə öhdəsindən futbolçular gəlmədi. Öhdəsindən gələ bilmədiklərinə görə də Qurban müəllim futbolçularını tek cərmələdi və maaşından, o futbolçuların maaşından o pul tutulacaq. İnşallah ki, Chelsea-lə oyunda Qurban hocamız inanıram ki, yaxşı analiz eləyəcək və biz ayın 5-i ən azından Chelsea-dən, İngiltərənin nəhəng Chelsea klubundan bir xal alacağıq. Siz nə düşünürsünüz və hocanın addımını necə dəyərləndirirsiniz?